Qadınların pensiyasına xüsusi əmsalların tətbiqi təklif olunub. Xəzər Xəbər xəbər verir ki, inkişaf etmiş ölkələrin təcrübəsi göstərir ki, qadınlarla kişilər arasında pensiya məbləğində fərqin aradan qaldırılması üçün xüsusi əmsallardan istifadə olunur. Mahiyyət ondan ibarətdir ki, qadınlar pensiya yaşına çatan zaman pensiya kapitalı məxsus əmsallara vurulur və bununla da qadınlarda pensiya kapitalında artımlar müşahidə olunur. Deputat Füqar Bayramov təklif edir ki, oxşar praktikadan Azərbaycanda da istifadə olunsun. Millashevilin sözlərinə görə, Azərbaycanda da qadınlarda pensiya yaşı tamam olana zaman onun xüsusi əmsalla hesablanması pensiya kapitalının artmasına və nəticə etbarı ilə qadınların daha çox pensiya almasına imkan yaradacaq. Uğur Bayramov əlavə edib ki, bu eyni zamanda imkan verəcək ki, qadınlarla kişilər arasında pensiya məbləği arasındaki fərq aradan qaldırılsın.